mənə məsələn yalançı da dedilər. Bugün mənə nə bilim mən Quranı nizəyə bağlayan, nə Quranı nizəyə vuran adam da dedilər. Deyir, qara geyinib minbərə çıxıb ki, güya İmam Hüseyni təbliğ eləyir Quranı nizəyə vuranlar kimi. Mən elə indi çıxmamışam axı bu minbərə. Bu qara geyinib elə neçə illərdir mən bu minbərdəyəm. İndi cəmiyyət özü müəyyən eləsin. Yalançı sözü mənə yapışır, qəbul eləsin. Yapışmır, qəbul eləməz. Mən durum deyim, mən yalançı deyiləm. Və dəlil gətirim ki, mən yalançı deyiləm. Nə ehtiyac var buna? Və gəlir mənə deyir ki, sən İmam Hüseynin məclisinin düşmənisən. Bunu mənə deyir bu iddianı. Yəni hər şey deməli hər adama demək olarmış. Həm sən onun sözünü dedin, sən bunun sözünü dedin. Mən oturum Quran gətirib əl basası deyiləm ki, mən öz sözümü deyirəm. İndi sən belə düşünürsənsə, axıra qədər düşün, bir gün görüşəcək də hamımız. Hamımız görüşəcək orada həqiqətlərə işıq düşür.